insanlar negatif komentler yordu. Mənasız suallar, məntiqsiz cavablar boğdu. Biri mənə desin, hardandı bu nifrət? Hamı bir-birinə göstərir şiddət. Cavabsız saxladım, bəzən heç baxmadım, sildim. Buna vaxt tapmadım deyə çoxu ilə dostluq. Biri mənə desin, hardandı bu nifrət? Hamı bir-birinə göstərir şiddət. Ah ego bu ego. Ah ego bu ego. Ah ego bu ego. Ah ego. Hamı dikkat istəyir özünə. Komentler yordu beni. Mənasız suallar, məntiqsiz cavablar boğdu seni. Biri mənə desin, hardandı bu nifrət? Hiddet. Ah, niyə hamı bir-birinə göstərir bu qədər şiddet? Ah, ego bu ego. Ah, ego bu ego. Ah, ego bu ego.